Rahim, elhamdülillah ve salatu ve selam ala Resulü ve ba'd. Kısa bir fayda vermek istiyorum. Hem dini faydadır hem de ilmi. O kesler ki Allah Azze ve Celle'nin varlığına şüphe edirler. Allah Azze ve Celle'nin nazil ettiği Kur'an-ı Kerim'e şüphe edirler, iman etmirler. O kesler ki ilimden danışırlar, ilmi meselelerden danışırlar. Ama ilmi meselelerin arkasında olan Allah'ın kudretini görebilmirler. Demek istəyirəm ki, Hədid surəsini oxuyun. Qur'an-ı Kerimdə Dəmir surəsi var. Hədid. Allah Azze ve Celle buyurur ki, وَاَنْزَلْنَا الْحَدِيد Biz dəmiri indirdik. İnzəl ərəb dilində. Yüksəkdən aşağı düşən şeylərə deyirlər. Allah-u Teala deyir ki, biz dəmiri indirdik. Demir, dəmiri yarattıq. Allah-u Teala dağları, suları, qayaları, insanı, bütün məxluqları deyərkən yarattıq deyir. Ama demire geldik de Allah Azze ve Celle onu indirdik deyir. Yani yer küresine indirdik. Yarattık ifadesini işletmir. Dünyanı yarattıktan sonra Allah Azze ve Celle deyir ki biz onu indirdik. Yaxşı. Gelin bakın ilmi olarak demirin mahiyetine. Demirin terkibinde olan nüve indimacına. Nüve indimacına. Terkibinde olan zerrelerinde nüvenin İndimac formasına, birləşmə, quruluşma formasına baxın, görün, elmi olaraq bunu necə sübut eləyəcəksiniz. Elm əhli deyir ki, dəmirin nüvə indimacı, zərrələri formalaşması üçün 6 milyon və yaxud da 5 milyon dərəcədə hərarət isti olmalıdır ki, dəmir zərrələri formalaşsın. Bugün insanların istifadə etdiyi bu dəmir formalaşsın. Bu onu göstərir ki, məsələ sadəcə bunun formalaşması deyil. Məsələ buradan ibarət və yaxud da dəmirin torpaqdan çıxması deyil. Əslində yer kürəsindən, Allah Azze ve Celle bu yer kürəsindən deyil. Hətta gördüyümüz ulduzlar, aylar, qalaksisindən kənardan Allah Teala bu dəmiri indirib. Hətta günəşdən, nə bilim, o biri planetlərdən də kənar bir yerdən nazil eləyib. Bunu hardan deyirik? Bunu onu deyirik ki, yer kürəsində onun əmələ gəlməsində kifayət qədər bir hərarət istilik yoxdur. Hətta desələr ki, bəlkə günəşdən düşüb gəlib dəmir. Xeyr. Çünki günəşin səthinin hərarəti istisi 6000 dərəcədir. Günəşin ortasının iç hərarəti 1 milyon dərəcədir. Amma dəmirin formalaşması üçün də 5 milyon dərəcə isti lazımdır. Hətta bu qalaksidən kənar bir yerdən Allah Azze ve Celle Kur'an-ı Kerim'də buyurur ki, biz dəmiri nazil etdik. Hansı ki insanlar bugün o dəmirdən evlər tikir, maşınlar düzəltirlər, cihazlar düzəltirlər, həyat tərzilə, silah düzəltirlər, həyat tərziləri Allah Azze ve Celle'nin möcüzəvi olaraq Kur'an-ı Kerim'də zikir etdiyi bu dəmirdən əmələ gəlir. Və unutmayaq, Kur'an-ı Kerim 1400 il bundan qabaq nazil olmuşdu. O zaman dəmirin mahiyyətini, keyfiyyətini kəşf edəsi cihazlar yox idi. Qur'an-ı Kerim bir möcüzə və tərkibi də Allahın əzəmətini sübut edən müqəddəs bir kitabdır. Əs-salamu aleykum və rahmetullah.